Salam, hörmətli tamaşaçılar və sahibkarlar. Made in Azərbaycan verilişinə baxırsınız. Aparıcınız mənəm Ceyhun Səfər. İqtisadi İstihatların Təhlili və Kommunikasiyası Mərkəzi ilə birgə təqdim etdiyimiz verilişdə bugün nələri görüb eşidəcəyinizə dair qısa anonslarımız olacaq. Daha sonra söhbətimizi davam etdirəcəyik. Rəqəmsal ticarət qovşağı Azərbaycanın dünyada rolunu necə artırır? Bu il xarici bazarlara ixrac üçün nə qədər sitrus məhsulumuz var? Şimal bazarlarına məhsul aparan ixracatçılar üçün gələcəyə körpünü necə saldılar? İqtisadi İstihatların Təhlili və Kommunikasiya Mərkəzinin təşəbbüsü ilə Bakıda 1-ci rəqəmsal ticarət qovşağına dair beynəlxalq konferans keçirilib. Bir daha vurğulanıb ki, bu qovşaq elektron ticarət və elektron kommersiya sahəsində dövlət özəl əməkdaşlığı üçün gözəl bir nümunədir. Azərbaycanın rəqəmsal ticarət qovşağı Böyük İpək yolu üzrə rəqəmsal məkanın, eyni zamanda Avropa coğrafiyasında vahid elektron məkanın yaradılması baxımından mühüm əhəmiyyətə malikdir. Azərbaycanın rəqəmsal ticarət qovşağı müsəlman dünyasında elektron iqtisadiyyatın inkişafı üçün əhəmiyyətli bir qurumdur. Çünki bundan əvvəl də İSESCO ilə rəqəmsal ticarət qovşağı arasında əməkdaşlığa dair memorandum imzalanıb. Beləliklə həm Avropa İttifaqı, həm də Rusiya ilə imzaların qarşılıqlı tanınması transsərhəd elektron iqtisadiyyatın inkişafı üçün imzalanmış anlaşma memorandumları Azərbaycanın rəqəmsal ticarət mövqeyini gücləndirəcək. Gazinform Servis şirkətinlə qarşılıqlı anlaşma memorandumu imzalamaqla bütövlükdə Avrasiya İttifaqı bazarından Azərbaycan iqtisadiyyatının arasında yaxşı bir əməkdaşlıq imkanı yaradır. Digər tərəfdən, İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzi daha bir memorandumu Polşanın ASECO şirkətinlə imzalayacaq və bu isə Avropa İttifaqının Azərbaycanın rəqəmsal ticarət qovşağına inteqrasiyası deməkdir. Azərbaycanın rəqəmsal ticarət qovşağının ilk beynəlxalq konferansının keçirilməsində əsas məqsəd rəqəmsal ticarət mərkəzinin infrastrukturuna xüsusi diqqət yetirərək transsərhəd iqtisadi əlaqələrin, elektron xidmətlərin və yeni iş yerləri imkanlarının perspektivlərini müzakirə etməkdir. Rəqəmsal ticarət qovşağı Azərbaycanda elektron iqtisadiyyatın, elektron ticarətin, elektron kommersiyanın inkişafını daha da sürətləndirəcək. Bu isə həm xərclərin azalması, resursların səmərəli istifadəsi, ümumilikdə iqtisadiyyatın səmərəliyinin artırılmasına və ümumi daxili məhsulun çoxalmasına özünün töhfəsini verəcəkdir. Xüsusi olaraq qeyd etmək istəyirəm ki, Bakı dünyanın 100 ən rəqəmsal şəhərli sırasına daxil edilmişdir və bu kursu saxlamaq üçün Azərbaycanın rəqəmsal ticarət qovşağı bundan sonra da öz fəaliyyətini davam etdirərək iqtisadiyyatın rəqəmsallaşması üzərindən ümumi daxili məhsulun artımına töhfə verəcəkdir. Bu həm də yeni iş yerlərinin yaradılması deməkdir, çünki rəqəmsallaşan iqtisadiyyatın əhatə dairəsi genişdir. İşçi rahatlıqla əmək fəaliyyətinə, investisiyalar isə yatırılması üçün vacib olan yerlərə asanlıqla cəlb edilir. Çünki rəqəmsal iqtisadiyyat imkanlarından istifadə edərək qeyri-rezidentlər, hətta Azərbaycana gəlmədən belə Azərbaycanda müəssisə açar, bank hesabları açar, işə adam götürə bilər, müxtəlif transaksiyaları həyata keçirə bilər, ixrac və idxal əməliyyatları həyata keçirə bilər ki, bu da ölkəyə yeni investisiya axınının təmin edilməsi deməkdir. Rəqəmsal ticarət qovşağının gətirəcəyi ən yaxşı töhfələrdən biri ölkənin ixrac həcminin, xüsusən də qeyri-neft ixrac həcminin sürətlə artmasına, imkan yaratmasına bağlıdır. Çünki Azexport portalı və rəqəmsal ticarət qovşağının yaratdığı digər imkanlardan istifadə edərək Azərbaycan məhsulları və xidmətləri dünyanın və regionun rəqəmsal elektron ticarət portallarına qoşulmaqla hətta xarici ölkələrin dövlət tədarüklərində birbaşa iştirak imkanlarından istifadə etməklə ölkədən qeyri-neft ixracının həcminin artmasına gətirib çıxaracaqdır. Xatırladaq ki, Azərbaycanın rəqəmsal ticarət qovşağı Prezident İlham Əliyevin 22 fevral 2017-ci il tarixində imzaladığı rəqəmsal ticarət qovşağı kimi Azərbaycanın mövqeyinin gücləndirilməsi və xarici ticarət əməliyyatlarının genişləndirilməsi ilə bağlı əlavə tədbirlər haqqında fərmana əsasında yaradılıb. Azərbaycan rəqəmsal ticarət qovşağının operatoru İqtisadi İstihatların Təhlili və Kommunikasiya Mərkəzidir. Mövsümə uyğun bu vaxtlarda bazarda sitrus meyvələri də diqqət çəkir. Cənub bölgəsinin fermerlərinin əsl alın tərini sildikləri vaxtı. Qazancım nə olub, hara nə qədər məhsul yola saldım və s. suallar barədə düşündükləri üçün başqa nəyəsə vaxtları belə yoxdur. Biz isə sitrus meyvələrinin ixrac imkanları ilə maraqlandıq. Xaricə göndəririkmi, yoxsa yox?
Əsasən bu Rusiya bazarını aparırıq, bu Maxaçqaladır, Moskvadır, Pekov, əsasən Moskva şəhərini aparırıq, Severdlovski şəhərini mandarin aparırıq. Keçən il məhsuldarlıq, baxmayaraq, çox idi, Rusiya bazarlara çoxlu məhsul getirdik. Bu illərin məhsuldarlığı azdı, 150 ton Pekov, 100 ton mandarin Rusiya bazarına göndərə bilərik. Qatarla 2 ton, 3 ton yüklü yüklə aparırıq. Bizə lazımdır ki, yerli təşkilatlarda burada bir şeyx yaradılsın, həmin şeyxlər vasitəsi ilə qəbul olunsun, orada cürbəcür konservalar istehsal olunsun və o, mən inanıram ki, bu Avropada brend mallar səviyyəsində qalxacaq. Təkcə narıngı yox, portağal yox, digər məhsullarımız da var ki, onlar bu saat öz sahiblərini gözləyir ki, onlar da götürsünlər bunu Rusiyanın bütün şəhərlərinə. Astarxana xüsusən, lavr, dəfnə yarpağı daha geniş bundan istifadə eləmək lazımdır ki, Rusiyanın torpaqlarında, Rusiyanın şəhərlərində bunlar satılsın. Fexonun bazarı Moskvadır. Moskva və Krasnodar burada bu əyalatlarda Fexonu yaxşı tanıyırlar və yaxşı da işə gedir. Qaldı ki, mandarindir, limondir, apelsindir, bunlar Rusiyanın hər bir, hansı bazarını aparsan orada satmaq olar, çünki oraya tanıyırlar. Fexov belə bir şeydir ki, nadir bir bitkidir, bizim tərəfdə olur, başqa yerdə olmur. İndiyə kimi rayon üzrə 265 ton fexova meyvəsi yığılaraq Rusiyanın müxtəlif şəhərlərinə göndərilmişdir. Eyni zamanda narıngı yığımı da paralel bizdə davam etdirilir. 110 tona yaxında narıngı yığılaraq Rusiyanın müxtəlif şəhərlərinə, Moskvaya, Sankt-Peterburqa, Stavropola, Tolyattiya, Astarxana göndərilmişdir. İxracatçılar üçün gələcəyi körpü salınır, özü də əsas bazarımız olan şimal istiqamətində. Azərbaycan-Rusiya sərhəddində Samur çayı üzərində yerləşən körpü 1957-ci ildə inşa edilib. Son dövrlər isə yararsız hala düşmüşdü. İstifadəsi təhlükəli ola bilərdi. Ona görə də bu ərazidə daha müasir bir yol qurğusunun tikintisinə start verilib. Əməl qoyma mərasimdə xüsusilə vurgulanıb ki, yeni körpü ixrac imkanlarının genişləndirilməsinə şərait yaradacaq. Samur gömrük buraxılış məntəqəsinin və Dağıstanın Məhərrəmkənd rayonunda yerləşən yaraq qazmalar buraxılış məntəqələrinin ərazisində yeni körpünün təməli qoyuldu. Amma bundan öncə hökumətlərarası protokol imzalandı. Mərasimdə Azərbaycan hökuməti adından Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar naziri Ramin Quluzadə, Rusiya tərəfdən isə bu ölkənin Nəqliyyat naziri Maksim Sakalov iştirak edirdi. Gələcəkdə iki tərəfli həm ölkələr arasında olan münasibətlərimizi daha da yüksək səviyyə gətirib çıxardacaq və eyni zamanda iki ölkələr arasında olan həm sərnişin daşımada, həm də yük daşımada olan səviyyənin artılması nəzərdə tutulub və biz fikirləşirik ki, iki il ərzində bu körpünün tikintisi bitəcək. Bu, nəqliyyat sahəsində həyata keçirilən mühüm bir layihədir. Onun əhəmiyyəti təkcə Rusiya və Azərbaycan üçün deyil, həm də Xəzəryanı dövlətlər üçün əhəmiyyət kəsb edir. Belə ki, körpüdən keçməklə cənuba doğru İrana, Hindistana və digər ölkələrə sərnişin və yük daşınacaq. Bu, həm də bizim qarşılıqlı əməkdaşlığımızın və dostluğumuzun ən gözəl nümunəsidir. Yeni körpü 36 milyon manata başa gələcək. Tikintinin maliyyələşməsi Azərbaycanla Rusiya tərəfindən həyata keçiriləcək. Hər bir tərəf vəsaitin 50%-ni ödəyəcək. Yeni sərhəd qovşağı avtomobillərin hərəkəti üçün iki zolaqlı yoldan ibarət olacaq. Körpünün uzunluğu 325,3 metr, eni 17,3 metr, seismik davamlılığı isə 10 bal təşkil edəcək. Həftə ərzində iqtisadi tanıda bilməsinə köklənib. Yeri gəlmişkən bu sahədəki təcrübə bir çoxları üçün maraqlıdır. İqtisadi statların təhlili və kommunikasiya mərkəzində xarici alimlərlə statlar müzakirə olunub. Bildirilib ki, Azərbaycanda strateji idarə etmə mexanizminin tədbiqinə başlanılır. Azərbaycan təkcə mükəmməl strategiya sənədinə sahib deyil, həm də onun monitoring və qiymətləndirilməsi şəffaf və hesabatlı aparılır. Bu isə cavabdeh qurumları motivasiya edir.
İtaliya səfri İqtisadi İstatların Təhlili və Kommunikasiya Mərkəzində olub. Qonağa Azərbaycanın investisiya imkanları, o cümlədən sənaye zonaları və aqroparklarda yaradılan şərait, TİK istifadə et təhvil ver modelinin üstünlükləri barədə məlumat təqdim edilib. Səfir Augusto Massari bir pəncərə ixraca dəstək mərkəzində də olaraq ixracatçılara yaradılan əlverişli şəraitlə tanış olub. Visa şirkətinin nümayəndələri İqtisadi İstatların Təhlili və Kommunikasiya Mərkəzinin imkanları ilə maraqlanıblar. Görüş zamanı son illərdə Azərbaycanda ticarətdə elektronlaşma istiqamətində aparılan islahatlar barədə geniş məlumat verilib. Həmçinin ölkədə elektron ödəniş sistemlərinin inkişafı və perspektivləri barədə də müzakirələr aparılıb. Azərbaycanda səfərdə olan Visanın nümayəndələri Azexport portalı və rəqəmsal ticarət qovşağı ilə yaxından tanış olublar. Bir pəncərə ixraca dəstək mərkəzinə baş çəkiblər. Beləliklə, bir buraxılışımızı da belə tamamlayırıq. Made in Azərbaycan brendi ilə məhsul istehsal edən sahibkarların isə diqqətinə çatdırmaq istərdi ki, verilişimiz hər həftənin bazar günü saat 19:15-də yayımlanır. Maraqlı olanlar öz təqdimatlarını məhz bu verilişlə həyata keçirə bilər. Ona görə də çalışın öz adınızı milli dəyərə çevirəsiniz. Elə bizim kimi. Salamat qalın.